Yeni Azərbaycan Partiyası nümayəndə heyəti qardaş Türkiyədə səfərdədir. Səfərin məqsədi haqqında bizə nümayəndə heyətini müşahidə edən əməkdaşımız Mahmud məlumat verəcək. Salam Mahmud, buyur. Səfər zamanı hansı görüşlərin keçirilməsi nəzərdə tutulub? Səni eşidirik. Hər vaxtınız xeyir olsun Röya. Manisa'dan tamaşaçılarımızı salamlayırıq. Vurguladığınız kimi bugün Yeni Azərbaycan Partiyasının bir grup üzvü, nümayəndə heyəti Türkiyənin Manisa şəhərində səfərdədir. Nümayəndə heyətinə Yeni Azərbaycan Partiyası, daha doğrusu Milli Məclisin Təftiş Komissiyasının üzvü, eyni zamanda komitə sədri, millətvəkili Sadiq Qurbanov, həmçinin digər millətvəkillərimiz İmamverdi İsmayılov, Mahir Abbaszadə, Malik Həsənov, o cümlədən Yeni Azərbaycan Partiyası Suraxanı rayon təşkilatının sədri Vüqar Seyidov təmsil olunurlar. Bugün bir sıra görüşlər keçiriləcək. Hazırda Manisanın Yunus Əmrə bələdiyyəsində bələdiyyə sədri ilə Mehmet Çerçi ilə görüş keçirilir. Daha öncə isə Manisa millətvəkili AK Parti komissiya sözçüsü Murad bəylə görüş səhər qahvaltısı belə deyək səmimi bir görüş də baş tutdu. Bugün eyni zamanda daha bir bələdiyyədə olacaqlar bizim millətvəkillərimiz. Bu Şahzadələr bələdiyyəsidir. Bildiyiniz kimi Manisa şəhəri böyük şəhər adını aldıqdan sonra böyük şəhər bələdiyyəsi ilə yanaşı şəhərin qərbində və şərqində iki əsas bələdiyyə formalaşıb. Bunlardan biri Yunus Əmrə bələdiyyəsidir. Daha biri isə Şahzadələr bələdiyyəsidir ki, burada da millətvəkillərimiz görüşlər keçirəcəklər. Eyni zamanda bugün Manisada yaşayan Azərbaycanlı ailələr, həmçinin sadə vətəndaşlarla da bizim millətvəkillərimizin görüşü baş tutacaq. Günün sonuna doğru isə Ziyalı Məclisi təşkil olunacaq və burada Manisada olan belə deyək, təşkilat rəhbərləri bu görüşdə, eyni zamanda Azərbaycan Mədəniyyət Dərnəyi sədri, Manisada olan bu cür təşkilatların, qurumların nümayəndələri, millətvəkilləri iştirak edəcəklər. Əsas məqsəd ondan ibarətdir ki, Türkiyə-Azərbaycan dostluq və qardaşlığının bir daha təsdiqi üçün bu səfər təşkil olunub. Bildiyiniz kimi, Azərbaycanın çətin günlərində Türkiyə Azərbaycanın yanında olub hər zaman və eyni zamanda Türkiyənin çətin günlərində də Azərbaycan dost, qardaş əlini Türkiyəyə uzadıb. Necə ki, əsrin fəlakəti ilə üzləşdikdən sonra Azərbaycan Türkiyəyə ilk olaraq, ilk ölkələrdən oldu ki, Türkiyəyə həm maddi, həm insani, həm də mənəvi cəhətdən öz yardımını göstərdi və bu belə deyək, mənəvi dəstək indiyədək davam edir. Bu dəstək bundan sonra da davam olacaq, davamlı olacaq və əbədi olacaq. Bu görüşlərdə əsasən Azərbaycan və Türkiyənin tarixi qardaşlıq əlaqələrindən bəhs olunur. Bu tarixi qardaşlıq əlaqələri təbii ki, Ulu Öndər Heydər Əliyev və Türkiyənin belə deyək, rəhbərləri ilə olan sıx münasibətlər təməlində qurulub və bugün də Prezident İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın timsalında bu qardaşlıq münasibətləri uğurla inkişaf etməkdədir və əbəs deyil ki, bugün Türkiyənin uğuru Azərbaycanın uğuru, Azərbaycanın uğuru isə Türkiyənin uğuru hesab olunur. Bunu da qeyd etmək yerinə düşər ki, Manisadan öncə səfər çərçivəsində nümayəndə heyəti İzmir şəhərində oldu və burada son dövrlər Türkiyənin hərbi sənayesinin bir inqilabı sayılacaq Anadolu hərbi gəmisini ziyarət etmək imkanı əldə etdilər. Bu gəmidən dünyada cəmi 12 ölkədə mövcuddur. Bu dünyanın ən böyük silah puaları daşıyan hərbi gəmisidir ki, nümayiş olunur. Hazırda İzmir sahillərindədir həmin Anadolu gəmisi və millətvəkillərimizə bu gəminin belə deyək, imkanlarla bağlı məlumat verildi. Eyni zamanda daha bir Türkiyə sənayesinin uğuru olan Qızıl Əlma silahlı pilotsuz uçuş aparatı da nümayiş olunurdu və bunu da seyretmək, izləmək imkanımız oldu və şəhərdə də millətvəkillərimiz yerli insanlarla da görüşdü. Xüsusilə burada yerli insanların millətvəkillərimizə olan sevgisi, məhəbbəti belə deyək, özünü göstərmiş oldu və təbii ki, xalqlarımız arasında dostluq münasibətləri hiss olunmaqdadır və günü gündən də inkişaf edir.
Bugünkü səfər proqramı qısaca olaraq bundan ibarətdir. Eyni zamanda şəhər belə deyək, gəzintisi də təşkil olunub. Manisa şəhərinə gəlincə qeyd etmək istəyirəm ki, Manisa şəhəri Türkiyənin Ege bölgəsində İzmir'dən sonra ikinci ticari şəhəridir, mərkəzidir, sənaye şəhəridir və burada həm azərbaycanlılar eyni zamanda təhsil alır, digər tərəfdən isə İzmir'də yaşayan xeyli sayda Türkiyə vətəndaşı, Türkiyəli gündəlik olaraq Manisa'ya çalışmaq üçün, işləmək üçün, sənaye zonalarında işləmək üçün üst tutular. Hələ ki bizim Manisa'dan çatdıracaqlarımız xəbərlər bunlardan ibarət idi. Buyurun Röyə, söz sizdədir.